Dostlar, yenə mən Fərid və yenə də idman rubrikası. Bildiyiniz kimi hər həftə mən sizi fərqli idman növləri ilə daha yaxından tanış edirəm. Bugünkü rubrikamızda isə 3000 il yaşı olan Zorxana idman növü ilə daha yaxından tanış olacağıq. Və bugünkü rubrikamızın qəhrəmanları Zorxana yığma komandasının böyük məşqçisi Xəyyam Orucov və yığma komandanın üzvü Xanlarov Orxan olacaq. Gedək özü ilə daha yaxından tanış olaq. Dostlar, artıq Xəyyam da, Orxan da mənim yanımdadır. Uşaqlar, əhval-ruhiyyə necədir? Əla. Əla, mənim də əhval-ruhiyyəm tam əladır. İstəyirəm ki, Zorxana idman növü haqqında mənə biraz məlumat verəsiniz. Həm sizin kariyeranız haqqında biraz danışaq, həm də Zorxanadan bir neçə hərəkət göstərəsiniz mənə. Hazırsınız? Əlbəttə. Biz də hazırıq, onda başladıq. Xəyyam, Zorxana idman növü haqqında çox eşitmişəm, amma bu idman növü ilə profesional şəkildə məşğul insanla nəm söhbət olmamışam. Xəyyam, istərdim ki, Zorxana idman növünün tarixindən biraz danışasam, bildiyimiz qədərilə 3000 il yaşı var. Bəli, Zorxananın 3000 ildən çox yaşı var, ən qədim deyərdim ki, dünyada olan idman növlərindən biridir. Zorxana idman növü ilə neçə yaşda məşğul olmaq lazımdır və ümumiyyətlə, sən neçə ildir məşğulsan? 2007-ci ildə federasiyamız açılıbdır, elə həmin ildən də mən Zorxana idman növü ilə məşğulam. Bir neçə il keçdikdən sonra yığmağın kapitanı olmuşam. 12 ildən çoxdur ki, yığma komandanın məşqçisiyəm, həm də idmançı kimi öz fəaliyyətimi davam edirəm. Mənə gəlir ki, tamaşaçılara da maraqlı olar ki, bu idman növündə hansı hərəkətlər olunur? Bilənlər var, bilməyənlər də var. Mən də istəyərdim ki, bir neçə anlıq özümü pəhləvan kimi hiss edeyim. Hazırıq? Əlbəttə. Onda başladıq. Xəyyam, belə təsəvvür eləyək ki, mən ilk dəfə Zorxana ilə məşğul olmağa gəlmişəm. Ən sadə hərəkətlər hansılardır, onları göstər, mən də təkrar eləməyə çalışıram. Bu alətin adı mil alətidir. İlk eləyənlər üçün onun qaldırılıb çiyin üzərinə qoyulmasıdır. Bu şəkildə qaldırırıq, qoyuruq çiyin üzərinə. Bu şəkildə. Və ən sadə hərəkəti bunun arxaya aparıb əvvəlki vəziyyətə qaytarmaqdır. Mən bundan başqa hərəkət eləmirəm burada. Dostlar, bu həqiqətən də göründüyü kimi asan deyil, amma bilirəm ki, qıraqdan da asan görünür. Çünki bunların yetərli qədər çəkisi var və bunu qaldırmaq üçün aylar lazımdır. Yəni, bu hərəkətləri təkrar eləmək üçün aylar lazımdır, amma idmanla məşğul olmaq lazımdır. Xəyyam, Orxan, sizə təşəkkürümü bildirirəm gəldiyinizə görə və bu idman növü ilə bizi, məni, həm də tamaşaçıları daha yaxından tanış elədiyinizə görə. Gələcək yarışlarda da hər birinizə təbii ki, uğurlar arzulayırıq. Dostlar, siz isə idmanla məşğul olun, sağlam qalın, gənclik stansiyasında qalın, görüşəcəyik. Mən isə meydanı buraxıram peşəkarlara.